Real Təhlil İnformasiya Mərkəzinin çəkiliş komandası Füzuli istiqamətindədir və bütün gecəni əvvəlcə bir balaca gecə barəsində bir balaca məlumat verim. Ondan sonra səhər saatlarında burada nə baş verir? Gecə saatlarında nisbi atəşkəsin artıq ümumiyyətlə atəşkəs olmadığı sübut etdirildi. Çünki düşmən bu gecədə durmadan artilleri atəşinə üstünlük verirdi. Bunun müqabilində bizim artilleriya istənilən vasitə və növlərdən istifadə eləyərək düşmənin bütün bizim istiqamətdə olan cəbhə xətti boyu atəş nöqtələrini məhv edirdi. Və bütün gecənin durmadan artilleriyanın işləməsi belə bir təəssürat yazdı ki, istisna etmək olmazdı ki, erməni düşmən Hadrut istiqamətindən, Cəbrail istiqamətindən əks hücuma keçərək həmin yaşayış məntəqələrini yenidən qaytarmaq istəyir. Çünki bilirik ki, məhz Hadrutun ermənilər üçün itirilməsi çox böyük zərbə idi. Hər halda xəritəyə baxanda görürük ki, biz Hadrutu azad eləməklə geniş ərazi əldə eləmiş oluruq, həmin ərazidən çox geniş ətraflı istifadə edə bilərik və hərbçilər bunu yaxşı bilirlər, bunu sizə çox deyənmıyıq. Elə o səbəbdən düşmən Hadrutu yenidən geri qaytarmaq üçün hücum cəhdləri göstərdi. Müxtəlif variantlarda, müxtəlif taktikalardan istifadə elədi, amma gecə saatlarında durmadan bizim ordumuz müxtəlif texniki vasitələrdən belə istifadə eləyərək düşmənin sızmasını, düşmənin kiçik qruplardan hətta Hadruta keçməsi, eləcə də iri həmlələrinin qarşısını uğurla ala bildi və müəyyən məlumatları mən saxlamışam və bəlli olur ki, hətta Qırmızı Bazar məntəqəsi istiqamətində belə artilleriyamızın çox gözəl uğurlu zərbəsi ilə 1-ci polkun dislokasiya məntəqəsi də məhv edilib, ondan başqa düşmənə geri çəkilən bölmələr də vurulub, orada 2 texnika ilə yerindəcə dağılıb, bundan başqa BM-21 qrad reaktiv yayılım alıcı sistemi, tank və bir neçə avtomobil texnikası da məhv edilib. Bununla da düşmən məhz həmin istiqamətdə irəliləmək arzusu ürəyində qalır. Amma düşmən nəyir? Bunun müqabilində düşmən Cəbrayıl istiqamətindən hücuma keçməyə cəhd göstərir, Cəbrayıl zonasında hücum eləyir, bunun hücumun qarşısı uğurla alınır və təbii ki, bu istiqamətdə düşmən istədiklərinə nail ola bilmir. Növbəti hücum isə bu dəfə bizim istiqamətdə artıq artilleriyanın topun görkəməyi ilə olmadı. Deməli, ermənilər bu istiqamətdə informasiya müharibəsinə başladılar və ciddi cəhdlə çalışırlar, sübut eləsinlər ki, Hadrut ermənilərin əlindədir, heç bir problem yoxdur. Amma bütün bunların hamısının fake, yalan olduğu üzə çıxdı və hətta erməni tərəfdən işləyən bir bloger var, Simeon Pegov, onun belə fotoları, videoları montaj edib paylaşmasında heç bir xeyri olmadı. Ardıcıl olaraq gələn məlumatlardan bəlli olur ki, bir qayda olaraq biz tutduğumuz ərazilərdən həqiqətən də bir metr belə geri çəkilməmişik. Əksinə düşmən nəinki geri çəkilir, eyni zamanda texnikasını, silahlarını, eləcə də öldürülmüş erməni əsgərlərini ataraq qaçır. Gecə və səhərə yaxın bu hadisələr baş vermişdi. Yenidən səhər saatlarından yenidən artilleriya durmadan atəşə başladı və hətta bu saatlarda belə artilleriyanın atəş açdığının belə şahidi olmağı mümkündür və bəlli məsələdir ki, bu düşmənin müəyyən aşkar olunan nöqtələrinin vurulması deməkdir. Eləcə də bir sıra məqamlarda iri kalibrli pulemyotların belə səsini eşitmək mümkün idi. Bu isə o deməkdir ki, düşmən yenə də havaya dronlarını qaldırmağa cəhd göstərir və bizim olduğumuz nöqtələri aşkarlamaq istəyir, amma pulemyotların səsi gəlirsə, avtomatik başa düşmək olar ki, bunun müqabilində düşmən dronları bir qayda olaraq vurulur. Neçə gün idi ki, artıq düşmən dronlarını bu istiqamətdə görmək mümkün deyildi, çünki hava hücumundan müdafiə qüvvələrimiz bu ərazini tam nəzarətdə saxlayıb və hətta elə güclü hava səma fəzasına elə baxırdılar ki, həmin istiqamətdə ümumiyyətlə hansısa bir dronun qalxması, atəş açması və yaxud kəşfiyyat məqsədi ilə işləməsi belə mümkün deyildi. Bu, hər halda hamısı bizim uğurlarımızdır. Atəşkəs başlayan andan bu istiqamətdə düşmən artilleriyası mülki əhaliyə qarşı, kəndlərə qarşı işləyir, atəş açırdı və bu istər reaktiv mərmilər olsun, istər adi mərmilər olsun, hətta gördüyünüz kimi biz sizə Toşka U raketinin qalıqlarını da göstərmişdik. Bir sözləm, bütün bunların hamısı mümkün idi və onlar bu sistemlərdən, bu toplardan, mərmilərdən istifadə eləyirdilər. Yaxşı ki, məhz bu istiqamətdə açılan atəşlərlə bağlı kəndlərimizə elə bir böyük ziyan dəymədi. Və məhz bu nöqtəyə nəzərdən tam əmin olmaq mümkündür ki, artıq bizim ordu düşməni o qədər geri çəkib ki, onların artilleriyasının və raketlərinin atdığı mərmilər çox yaxşı ki, bizim yaşayış məntəqələrimizi elə də dəqiq vura bilmir. Amma bilmək olmaz, bəlkə istisna eləmək olmaz ki,
düşmən yerindən bu istiqamətdə yüksək dəqiqliyə malik digər raket növlərindən istifadə eləsin. İstər skadlardan, istər yenidən toçqovlardan və yaxud da ki VM-120 tipli Çin istehsalı olan raketlərdən bilmək olmaz. Və məhz bu ana qədər vəziyyət bu istiqamətdə davam edir və belə getsə, bizim istədiyimiz kimi yəni getsə, tam əmin olmaq mümkündür ki, bu gün və yaxud sabah istədiyimiz xəbərləri ala bilərik.